genetimi qış aylarında, qış fəslində, yay fəslində fərqli olur. Yəni insanların işi zəifləyir, imkan biraz zəif olur. Xüsusən də o insanlar hansı ki onların işləri zəifdir, imkanları zəifdir, dolanışıqları zəifdir. Bu fürsətdən istifadə eləmək lazım. Kiminsə imkanı varsa, Allah rızası üçün imkanı olmayan insanlara, qonum-qonşusuna, qohum-əqrabasına, yaxın qardaşlara, nədir, dostlara köməklik etmək. Allah rızası üçün. Məsələn, səndə 2 dənə kurtka varsa, 2 dənə geyimi varsa, hansısa bir qardaşda, hansısa bir qonşunda, qohumunda yoxdursa, Allah rızası üçün 11-ni ver ona. Verəndə də qorxma. Qorxma ki, səndə bir dənə qalacaq və yaxud səndə olacaqmı, gələni giyinərsən. Düzdür, vermək istəyəndə, elə vermək istəyəndə, hansı ki, istəyirsən ki, onu verəsən, şeytan gələcək. Bu şeytanın nədir? Bu vədidir. Elə şeytanın işi gücü budur ki, nədir? Sənə vəsvəsə eləsin. Ki səni salih əməllərdən geri qoysun. Bil ki, subhanallah, bil ki, o vermə deyən var, insanın içərisində bir səs gəlir də insana. Üzr istəyirəm. O vermə deyən, o səs şeytanın səsidir. Ola bilməz ki, bu Allahdan olsun. Allah subhanahu taala insana yaxşı əməllər görməyə əmr edir. Yaxşı əməllər görməyə sövq edir subhanahu taala. O səndən gələn o səs şeytanın səsidir. Qorxma. Sən ver Allah üçün. Vallahi billahi tallahi versən Allah üçün, Allah sənin əvəzini qaytaracaq. Allah sənin əvəzini qat-qat qaytaracaq. Subhanallah. Ola bilsin sən ixlasla hansısa bir kəsib qardaşa, kəsib qonşuna, qohumuna quşqanın bir dənəsini verərsən, Allah rızası üçün. Verəndə də çalış ki niyyətini qoruyasın. Çalış ki niyyətini qoruyasan ki bunu Allah üçün verə. Bunun əvəzini Allahım səndən istəyirəm. Həm bu dünyada, həm də axirətdə. Vallahi o bir dənə qurtqa hansısa bir müsəlmanın qəlbinə sevinç salar və sən də bu sevincin səbəbi ilə qiyamət günü Allah səni sorğusuz sualsız cənnətə salar. Allah kərimdir Sübhanu Teala. Allah ikram edəndir Sübhanu Teala. Sən hər hansısa bir əməli kiçik görmə. Sonra barakallahu fikum, sənin evində 2 dəst yorğanın varsa, 2 dəst döşəyin varsa, ola bilsin ki sənin qonşularında, qohumlarında, qardaşlarında onlardan yoxdur. Araşdır, axtar, bax gör harda kəsib qardaşlar var, harda kəsib müsəlmanlar var, qonşularında, qohumlarında ver olaraq Allah rızası üçün. Həmsinin pulla yardım elə. Əgər imkanın varsa, Allah sənə veribsə, sən də ver. Sən də ver, bayaq dediyim kimi, barakallahu fik, qorxma. Qorxma, bil ki Allah sənə onun əvəzini qat-qat verəcək Sübhanu Teala. Allahın vədi var. Və bəzən olur ki, insan sədaqələri gizlidə vermək daha yaxşıdır. Bəzən də başqa müsəlmanları da, başqa qardaşları da şücaətləndirmək üçün aşkarda da vermək olar. Əllətinə yunfiqunə mualəhum billeyl və nəhar sirrə və aləniyə. O kəslər ki, mallarından infaq edirlər, gecə və gündüz, fikir verin, subhanallah, gecə və gündüz. Allahu akbar. Allahu akbar. Allahi, o qədər imanımız arada zəif edir ki, o qədər imanımız zəifdir ki, Allahın muradını anlamaq da bizə mane olur. Allahu akbar. Əllədinə yunfiqunə mələhum billeyl və nəhar. Subhanallah. Gecə və gündüz. Bir şey verirsiniz. Yəni ki, Allah bilir, subhanahu teala, qullarına elələr var ki, gecələr nifak edirlər. Billeyl və nəhar, sirran və aləniyə. Gizlidə və aşkarda. Gizlidə və aşkarda. Sonra Allah subhanahu teala onlar üçün nə qədər mükafatlar hazırlayıb, onu da ayətlərdə bizə xəbər verib subhanahu teala. Ona görə, barakallahu fikum, çalışmaq lazımdır ki, salih əməllərdə çalışmaq lazımdır ki, Allahın izni ilə ciddi olmaq, məsuliyyətli olmaq. Bilmək lazımdır ki, sən nə etsən, Allah sənə əvəzini verəcək. Allah subhanahu teala ikram edəndir, kəramət sahibidir, subhanahu teala. Son olaraq, barakallahu fikum, yenə təkrar olaraq xatırladım ki, qış fəsli mömin üçün fürsət. Qış fəsli mömin üçün nədir? Fürsət. Gecə namazları qılmaq, zikir eləmək, dua etmək, istiğfar etmək. Allahı o qədər ehtiyaclarımız var ki, Allahu akbar. O qədər ehtiyaclarımız var ki, ehtiyaclarımız aşıb daşır. Bunların hamısını qalxıb Allaha ərz etmək lazımdır. Bir dəfə bir kişi bir alimin yanına gəlir. Səfələ məhsəl dərslərinin birində bu haqda danışmışdır. Alimə gəlir, əhvallarından şikayət edir. Deyir ki, bax, bu problemim var, bu problemim var, bu problemim var, bu problemim var. Bir neçə məsələlər sayır ona. Alim də onu diqqətlə dinləyir, rəhməhullah. O kişi söhbətini bitirdikdən sonra, sözlərini deyib qutardıqdan sonra, alim ona deyir ki, bitirdinmi deyir şikayətlərini? Deyir ki, bəli. Deyir, bax, nə cürnə bunları mənə danışmışsansa deyir. Qalx, deyir, gecələr bunları Allaha ərz edir. Allahu akbar. Rəhməhullah. Gör, necə onu yönəldir Allahu akbar. Deyir, bax, nə cürnə mənə danışdınsa bunların hamısını,
başıma gələnlər, həyatında olan problemlər. Qalx bunların hamısını Allah'a ərz elə. Vallahi. Qalx Allah'a danış. Qalx Allah'tan istə. Bil ki Allah Subhanahu Taala sənə verəcək onları. Subhanahu Taala. Uzun Allah'tan dilərəm ki Allah Subhanahu Taala bizə nəsib eləsin gecələri qalxıb namaz qılmağı, gündüzləri oruç tutmağı və salih əməllər görməyi. Bu qış fəslindən Allah Subhanahu Taala səmərəli şəkildə bizə bizi keçirməyi nəsib etsin. Allah Subhanahu Taala bizi eşitdiklərimizi bizim üçün faydalı etsin. Sözlərimizə və əməllərimizə ixlas etsin. Subhanakallahu ve bihamdik. Şəhadu an la ilaha illa ente, estəğfiruka və etubu ilayk.